Pensiyaçılara da xəbərim var. Bakı Sumqayıt və Abşeron özdə pensiyaların ödəniləcəyi vaxt açıqlanıb. Hörmətli pensiyalanlar, bilən mağazalardan, marketlərdən, haralardan, nə biləm ki, kiçik köşklərdən falandan alver etmişsiniz. Və onlara demişsiniz ki, pensiyamız gələndə, pensiyam gələndə həmən ödəyəcəm. Və artıq xəbər verilir ki, Bakı Sumqayıt və Abşeron üzrə pensiyaların ödəniləcəyi vaxt açıqlanıb. Sentyabrın 10-da Bakı və Sumqayıt şəhərləri, eləcə də Abşeron rayonu üzrə pensiyaların ödənilişinin həyata keçirilməsi nəzərdə tutulub. Ay, özünüzə də biraz pul saxlayın. Hamısını mağazalara, marketlərə verməyin. Bilirəm, tez-tez xəstələnirsiniz, səhətinizdə problemlər yaranır. Onlara da çoxlu pul lazımdır ki, dərman alasınız, yəni səhətinizi bərpa etmək üçün. Bu barədə APA-ya Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Bildirilib ki, güzəştli şərtlərlə pensiya hüquqına malik şəxslərin pensiyaları bu ayda qrafik üzrə ödəniləcək. Yəni, qrafikdən kənara çıxarılmayacaq. Hər bir kəs eyni vaxtda, nə vaxt ki, bundan əvvəlki aylar pensiyalarını alıblar, bu ayda o ənənə davam edəcək.